ayrılıq ləhzələri gözdən xan yaşdı muğam. Məni viran eləyən bir dəli yoldaşdı muğam. Qəlbi xəncər kimi bir anda yarıb parçalayan, gözünün üstə olan əyri qələm qaşdı muğam. Bükülən qəddimi hər kimsə görə tez biləcək. Sevdiyim dilbərimin qəlbi necə daşdı muğam? Bu səbəbdən ürəyimdə yaralar qor eləyər. Rişəmə balta vuranlar çoxu qardaşdı muğam. Ayrılıq nəqşəsini çəkdi fələk ölkəmdə. Bölünübdür vətənim, torpağı qaş-qaşdı muğam. Bir üzük misli olar, olsa gözəllik baham. O gözəllik üzüyündə Qarabağ qaşdı muğam. Məni viran eləyən qəlbidə yarəm çoxdur. Ayrılıq yarısı hər biri yaradan başdı muğam. Zili bəm oldu, kaman naləsi odlandı səgah. Ağdamın üstə neçə güllələr oynaşdı muğam. Seyyidin ruhu Şuşa dağları tək dağlandı. Mahtəvanın gözünün yaşı aşıb daşdı muğam. Qarabağdan kəsilən qəmli şikəstə Qarabağ, xarı bülbülü ürəyin qüssələrə aşdı muğam. Fatimə qəlbi dolu, dərd ilə dünyanı gəzir. Qarabağ dərdi bilən ellərə sirdaşdı muğam. Qarabağ qarə giyəndən daha şad olmamışam. Ürəyimdə qurulan qüssəli bardaşdı muğam. Yaşaram, şeiridə hər an qəzəlim qəmli olar. Yazılan sözlərimə qəm daha yoldaşdı muğam. Yazılan sözlərimə qəm daha yoldaşdı muğam.